20 yanvar fəcəssi ilə bağlı Rusiya Federasiyasının paytaxtı Moskva şəhərində də mərasim keçilib. Oradan əməkdaşımız məlumat verir. Müasir Azərbaycan tarixində ən fəcizəvi hadisələrdən olan 20 yanvar günü də Rusiyanın paytaxtı Moskva şəhərində yaşayan azərbaycanlılar silsiləvi əzam məclisləri keçirtdilər. Bu məclislərdən biri də Azərbaycan Respublikasının Rusiyadakı səfirliyində təşkil edildi. Tədbirin rəsmi hissəsi sükut dəqiqəsi ilə başlandı və sonra Azərbaycan Respublikasının Rusiyadakı səlahətli səfiri Polad Bülbüloğlu çıxış etdi. Səfir öz çıxışında qeyd etdi ki, 25 il öncə Sovet İttifaqının rəhbərliyi Azərbaycanda öz nəzarətini itirdiyinə görə vəhşi bir addım atıb. Silahlı qüvvələrini başa saldırmış və 200 nəfər dinc, qunoqsuz əhalini qırmışdır. Azərbaycanlılar etiraz əlaməti olaraq öz pasportlarını Kommunist siyasi partiyasının biletlərini yandırdılar. Səfir Polad Bülbüloğlu bildirdi ki, Azərbaycan xalqı onun uğrunda özünü qurban vermiş şəhidlərini unutmur və 20 yanvar hadisələrini Rusiya xalqı və müasir Rusiya Federasiyası ilə bağlamır. 20 yanvar hadisəsi Azərbaycan xalqının tarixinin qanlı hərflərlə yazılmış bir gündür. Dünyanın hər yerində yaşayan azərbaycanlılar 20 yanvar şəhidlərini anmaq məqsədi ilə əzam məclisləri təşkil edirlər. Bu əzam məclislərindən biri də Rusiyanın paytaxtı Moskva şəhərində Rusiya şiələrinin hüseyniyyəsində təşkil olundu. Növbəti Əzəm məclisi isə Rusiyanın paytaxtı Moskva şəhərində yaşayan Əhlibeyt ardıcılları tərəfindən keçirildi. Onun məclisi Əhlibeyt icmasının Hüseyniyəsində keçirildi. Əzəm məclisi ilk öncə müqəddəs Quran-ı Kərim-in tilavəti ilə başladı. İlk sözü Moskva Əhlibeyt cəmiyyətinin sədri Hacı Nizami Baloğlanov dedi. Hacı Nizami bütün Azərbaycan xalqına başsağlığı verərək şahid olduğu o qanlı hadisələrdən söhbət açdı. O qeyd etdi ki, Azərbaycan xalqı hər zaman şücaətli və mübariz xalq olub və bu hissi yaşatmaq və gələcək nəsillərə ötürmək lazımdır. Daha sonra söz Moskva Şiam Səlimanların cəmiyyətinin sədri, ilahiyyatçı Hacı Familə verildi. O da həmçinin bu gün münasibəti ilə bütün Azərbaycan xalqına başsağlığı verdi. İlahiyyatçı vurğuladı ki, şəhid verən xalq hər zaman başı ucadır. Azərbaycan xalqının başı hər zaman uca olacaq. Çünki bu xalq vətən uğrunda minlərlə şəhidlər verib. Hacı Famil dedi ki, Azərbaycan xalqı şəhadat məktəbinə sadiq qalmaq üçün Əzrət İmam Hüseyn əleyhissəlamın inqilabına sıx surətdə bağlanmalıdır. Əgər belə olsa, Azərbaycan xalqı işğal olunmuş torpaqlarını tezliklə azad edəcək. Daha bir neçə ilahiyatçının çıxışından sonra məclis azadlıq mərasimi və dualarla tamamlandı. 25 il qabaq Azərbaycan xalqı göstərdi ki, vətən yolunda, xalq yolunda şəhid verməyi bacaran xalqdır. Və bu şəhidlik məşləbi 20-ci əsrdə yenidən 20 yanvar fəvqiyəsinin qəhrəmanları tərəfindən dirçəldilə. Bütün Azərbaycan xalqına, bütün haqq və həqiqət sevərlərə təsdiq edirəm. 20 yanvar şəhidləri Azərbaycanın istiklaliyəti uğrunda öz canından keçən şəhidlərimiz bizim üçün həmişə əzizdir. Onların xatirəsi bizim üçün əzizdir. Mən bizim millətə demək istəyirəm ki, biz qeyrətli millətik. Sadəcə bizi ruhdan salmaq istirlər, amma Rəcd surəsinin 11-ci ayəsində Allah talla buyurur. Bir millət bir qovum öz vəziyyətini dəyişdirməyənə qədər biz də onların vəziyyətini dəyişdirmərik. Yəni nə demək istəyirəm mən? Bizim millət birinci özünü qorumaqdan, öz millətini qorumaqdan üçün nə lazımdır? 1. domino şaşkı, nərtaxta oyununu uşaqlarına bunu öyrətməmək, dini, quranı öyrətmək, islamı öyrətmək Və bilsinlər ki, nəyə görə İmam Hüseyn (əleyhissəlam) şəhid oldu? Öz balasını. Biz bu öz canımızı qeyb şəhid eləyə bilmirik, soyuqda dura bilmirik. Canımız sıxır, amma İmam Hüseyn (əleyhissəlam) öz ələxsər balasından, alt aylıq şorbasından çıxdı, cihad elədi Allahın dini yolunda. Və İmam Hüseyn (əleyhissəlam) nəcür də dedi, dedi ki, bir can ki, onsuz da öləcək, nə xəstəlikdən öləyəyənədən, nə dəsə qulladan öləyəyəy. Yaxşıdır gözəl ticarət eləyəsən, yəni din yolunda, Allahın yolunda şəhid verəsən. Xeyal məəzzin Səhər qorram, Beynəlxalq Televiziyası Moskva İdeya lak sonralar